vurğulanıb. Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsinin ictimai müzakirəsi keçirilib. Prezident yanında qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi şurasında baş tutan tədbirdə şura katibliyinin icraçı direktoru Fərasət Qurbanov strateji yol xəritəsinin əhəmiyyətindən danışdı. Qeyd etdi ki, vətəndaş cəmiyyətinin müzakirələrdə iştirakı iqtisadi səmərəliliyin daha da artımına dəstəkdir. Bu tədbirdə iqtisad yönümlü qeyri-hökumət təşkilatları iştirak edirlər. Bundan əvvəl biz strateji yol xəritəsinin əlaqəli tədbirlər planını və hazırlanmış ilkin sənədin versiyasını qeyri-hökumət təşkilatlarına bir qrup iqtisad yönümlü təşkilatlara təqdim etmişdik və həmin sənədlərlə bağlı biz artıq rəsmi qaydada öz təkliflərimizi qeyri-hökumət təşkilatları adından müvafiq qurumlara təqdim edəcək. Diqqətə çatdırıldı ki, dünyada baş verən neqativ iqtisadi proseslər fonunda Azərbaycanda iqtisadi sabitlik qorunub saxlanılıb, qeyri-neft sektorunun və regionların inkişafı daha da sürətlənib. Hal-hazırda yüzlərlə ekspert, həm yerli və həm də xarici ekspertlər bu işə cəlb olunur. Və bu ekspertlər dünyanın aparıcı beyin mərkəzlərini, akademik dairələrini və universitetlərini əhatə edir. Vaxtı ilə, yəni ki, eyni zamanda Azərbaycanda da kifayət qədər sambalı ekspertlərimiz strateji yol xəritəsinin hazırlanması prosesinə cəlb edilir. Milli İqtisadiyyat üzrə strateji yol xəritəsinin hazırlanmasında beynəlxalq təcrübədən geniş istifadə olunub. Belə ki, bu istiqamətdə 10 kitab dilimizə tərcümə olunub və bu proses davam etdirilir. Layihənin ilin sonuna kimi başa çatması planlaşdırılır. Strateji yol xəritəsi 11 istiqaməti əhatə edir. Bunlardan 4-ü əsas istehsal sektorlardır ki, bura neft, qaz, kənd təsərrüfatı, kiçik və orta sahibkarlıq səviyyəsində gündəlik tələbat mallarının istehsalı və digər sahələri əhatə edir. 2 sahə xidmət sektorudur, 2 sahə sosial sektordur, o cümlədən uyğun qiymətə mənzil də sosial sektora daxildir və 3 sahə isə xüsusilə maliyyə xidmətləri və telekommunikasiya isə infrastruktur adı altında birləşdirilmişdir. Vurğulandı ki, sahibkarlıq subyektlərində yoxlamaların 2 il müddətinə dayandırılması, sənaye parkları və məhəllələrin yaradılması, investisiyaların təşviqi, biznes forumların təşkili və digər tədbirlər ölkəmizə sahibkarlığı aparıcı qüvvəyə çevirməyə hədəfləyir. Sonda qeyri-hökumət təşkilatları təmsilçilərini maraqlandıran suallar cavablandırıldı. Nahid Qasımzadə, Firuzə Qurbanlı, Anar Qazadə, Carçı.